Gənclər və İdman Nazirliyi 2 fevral Gənclər Gününün 20-ci il dönümünə həsr edilən tədbir təşkil edib. Mərasimdə bir qrup gənc prezident mükafatı ilə təltif edilib. Cənab Prezidentimiz İlham Əliyevin bizə təqdim elədiyi bu mükafatı mən istəyirəm ki, öz elmi işimdə istifadə edeyim və ilkin olaraq belə deyək, təməlini yeni laboratoriyaların qurulmasında fikirləşirəm. Çünki məqsədim mikrobiologiya sahəsini Azərbaycanda geniş şəkildə inkişaf elətdirməkdir. Ən son 7-8 ildə 30-dan çox ölkədə Azərbaycanın adını qaldıra bilmişəm. Mənim hədəfim qeyri-formal təhsil hazırda, yəni gənclərə şəxsi və fərdi inkişafı təbrik etməkdir aralarında. Gənclər bugün Cənab Ali Başkomandanın yanındadır və sevindirici ondan ibarətdir ki, bizim ümidlərimiz çox böyükdür. Ümid ondan ibarətdir ki, bugün əgər biz Cocuq Mərcanlı Füzuliyə gedə biliriksə və mən inanıram ki, Azərbaycan gəncliyi Cənab Ali Başkomandanın tapşırığı ilə vaxt gələcək Gənclər Gününü Şuşada, Xankəndində, Dağlı Qarabağda birgə qeyd edəcək. Gənclər Gününün 20-ci il dönümünə həsr edilən tədbirdə Prezident İlham Əliyevin 2017-ci il 27 yanvar tarixli sərəncamı ilə mükafatlandırılan bir qrup gəncə gənclər üçün Prezident mükafatı təqdim edildi. Mükafatı Milli Elmlər Akademiyasının Prezidenti Akif Əlizadə, Təhsil Naziri Mikayıl Cabbarov, Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev və Gənclər və İdman Naziri Azad Rəhimov təqdim etdilər. Bu mükafatlar Azərbaycan gənclərinin elm-mədəniyyət, o cümlədən ədəbiyyat və incəsənət, təhsil və ictimai fəaliyyət sahələrində nailiyyətlərinin təşviq edilməsi məqsədi ilə təsis edilib. Mükafat ildə bir dəfə elm və təhsil mədəniyyət sahələri üzrə, eləcə də ictimai fəaliyyət sahəsi üzrə fərqlənən istedadlı gənclərə verilir. Mükafat 10 min manat məbləğində puldan, diplomdan, mükafatın nişanından və həmin nişanın vəsiqəsindən ibarətdir. Azad Rəhimov Əlamətlər Günü münasibəti ilə gəncləri təbrik etdi. Bildirdi ki, Azərbaycanda artıq 20-ci dəfədir ki, Gənclər Günü qeyd olunur. Bu böyük yoldur. Biz bu müddət ərzində çox işlər görmüşük. Azərbaycan gənclər siyasəti sahəsində dünyəvi bir model yaradıb deyən nazir gənclərin prezidentin ətrafında birləşib parlaq Azərbaycan naminə çalışdıqlarını vurğuladı. Azad Rəhimov qeyd etdi ki, 21 il əvvəl məhz bu tarixdə ümumi lider Heydər Əli Əliyevin təşəbbüsü və iştirakı ilə Azərbaycanda gənclərin birinci forumu keçirilib. Bununla da Ulu Öndər gəncləri ölkənin həyatında, dövlət quruculuğunda, vətəndaş cəmiyyətinin formalaşmasında fəal iştirakə çağırıb. Onların rolunu xüsusi vurğulayıb. Azərbaycan gəncliyi ötən illər ərzində Ulu Öndərin bu çağırışına layiq olmağa çalışıb. Bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə uğurla reallaşdırılan dövlət gənclər siyasəti keyfiyyətcə yeni mərhələdə inkişaf edir. Azərbaycan gəncliyinə göstərilən diqqət və qayğının 2016-cı ildə də yüksək səviyyədə davam etdirildiyini, gənclərimizin beynəlxalq əlaqələrinin genişləndiyini vurğulayan nazir, ötən il ümumilikdə gənclərlə iş sahəsində 150 tədbirin keçirildiyini bildirdi. Əlavə etdi ki, onlardan 120-si yerli, 30-u isə beynəlxalq səviyyəli olub. Tədbirdə bu il dövlət gənclər siyasətinin əsas istiqamətləri üzrə həyata keçirilən müxtəlif tədbirlərdə fərqlənən, eləcə də beynəlxalq miqyaslı tədbirlərdə yüksək nəticə göstərən 28 yaradıcı və istedadlı gənc Gənclər və İdman Nazirliyi tərəfindən mükafatlandırıldı. Bundan əlavə, keçən ilki uğurlu fəaliyyətlərinə görə Gənclər Günü münasibəti ilə bir sıra gənclər təşkilatları və tələbə gənclər təşkilatı da təltif olundular. Tədbirdə Balakən rayonunun 2017-ci il üçün Azərbaycanın gənclər paytaxtı seçildiyi elan edildi. Bildirildi ki, gənclər paytaxtı.az saytında keçirilən onlayn səs vermədə 57 mindən çox şəxs iştirak edib. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev şəhərin rəmzi açarını Balakən rayon gənclər və İdman idarəsinin rəisinə təqdim etdi. Tədbir bədii hissə ilə davam etdi. Mehriban Əfəndiyeva, Faiq Məstanov, Zaur Dadaşov xəbərlər. Gənclər Günü paytaxtda